Herkese salam dostlar. Bugün Flexit'te rastgele insanlara pul atacağım. Birinci dəfə çəkdim, fail oldu. 15.000 pul getdi, amma eybi yox. O insanlara dəyir. Ona görə təzədən başlayaq. İlk pulumuzu ataq. Kimə atım? Bu adamı bayaq gördüm, bankası yoxdur. İstəyirsiniz baxın. Yoxdur. Hə, Efe'yə 15.000 atdım bayaq, indi də 5.000 atım. Şanslı sənə Efe. Biraz gedək, sonra təzədən atarıq. Nı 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 nı. Baxın dostlar, nə edirəm motosikletlə. Hoppa, hoppa, hop yavrum. Ayda, ayda, ayda. Oho, 4 ayaq. 4 ayaq nə deyir ki, təkər üstündə düşdüm. Nəysə, başqa kim ataq? Ronaldo. Ronaldoya 7000, yo, 70 min atıram. Səbəb də o ki, Ronaldo həm sevirəm, həm də 7, 70, nəsə elə bir şey. Bu videoda biraz batacağam, amma takipçilərim və oyundakı adamlar üçün dəyir. Çünki mən də pul istəmişəm həmişə. Başqa adamlar da ataq. Kim ataq məsələn? Ronaldo ilə axıncı. Bunu ataq. Neçə min ataq? 20 min bəsdir. Ayda level çatmır. Esma'ya ataq 30 min atım, yoxsa 25 min atıram. O qalsın 250 min atacaqdım. Yəni 250 min özüm üçün xərcləmirəm. Ayda ay. Gedilmir. Neyse. Ən axırıncı pul atmışdıq. Baxın. Esma'ya 25 min atmışdıq. Bakıya neçə min ataq? Məncə Bakı şanslı olsun. Biraz 47 min atıram. Ayda onda yoxdur şey. Z Punisher İngilis dilini bilənlər mənə şans verir, amma nəysə. Buna adı tam mən tutmadı. 30 min atıram. O kim idi? Nəysə. Ondan sonra kim var? Polo var. TT Polo var da. Niyə belə ad qoyursunuz axı? Nəysə, Polo Sanfer'i sevirəm deyə 60 min atacağam sənə. Görürsən indi o adamlar nə edir, məsələn, nə deyir? Nəysə, chatə boş verin. Kimə atmışdıq ən axırda? Aselə ataq. Aselə nə qədər atım? 30 min atım. Banka girəcək. Məsələn, sonra kim ataq? Axırıncı Asel idi. Bu ayda. Zink ataq. 30 min. Bu arada bu videonun ikinci versiyonu, yəni ikinci şey gəlsin istəyirsinizsə, yəni yorumlarda yazın. Alex'e nə qədər ataq? Bir də soruşum gəldim. Allah salam. Alex'e nə qədər atmalıyam pul? Bəli, pul. Borcu var. Yaxşı. Borcu var deyə 70 min istədi. Sonra kim ataq? Kaan. Kaan ataq. Nə qədər atım? Nə istəyirik? Nəysə 20 ataq. Eşitmədim bu arada. Siz eşitdinizmi bilmirəm. Çünki yaxşılıq elədim. Pislik məni tapır da yəni də. Nəysə mən savaşmaq istəmirəm. Özü də ghost moduna keçib oturacam. Aha, bəs. Mən savaşan deyiləm. Kimə pul ataq? Rastgele kaydırıram. Birini atıram. Tuttum. Kan. Ay, yenə kan gəldi. Evcə atmalıyım. 10 min atacağım. Bayaq atdım onsuz da. Mən başlayanda nə qədər pulum var idi? 600 min var idi. Başlayım. İndi 200 min qalıb. 400 min xərclənib. Bu pulu az xərcləmək lazım. Ona görə biraz belə gəzək. O video uzun olsun. Neyse. Oo, baba orijinali. Onun adı neydi? Onu da plastam. Yazan görsəm. Berto. Radar görə falan nəsə verdi. Neyse sonra götürürəm. Berto falan belə bir dənə adı var idi. Berto, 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 Berto. Hani? Tapa bilmirəm. Hə. Be qəşəng pul atmaq istəyirəm. Amma o, yəni o qədər də ata bilmirəm. Ona görə 47 min atacağam. İnşallah bu qədər yəni bəsdir ona. Gedək. Limit az qalır getdikcə. Limit azalsa mən kimə atacağam? Rastgele bir dənə insana ataq. Sadəcə limit də olsa. Limit üstə görsənir. Aa, limit 500 min. Oha, sıfır qalıb. Pəki. Məsələn, 1000. Hə, 493 min şey qalıb. Ona görə kimə atım? Bunu da 7000 atım, bitsin. Da limit bitdi. Hə. Transfer eləyə bilmirəm pul. Daha neyniyim? Yəni video 7 dəqiqə oldu. Bəlkə montajla azalar, amma yəqin azalmaz. Neyse dostlar, sağ olun. Gəlin videolarda görüşənə dək.